Onlar bugün meydana çıxmayacaq, amma digər futbolçuları Şenol Günəş də oyundan əvvəl özü də qeyd edib ki, bütün futbolçuları bugün... Bəli, səninləyəm Türkiyə yazısı olan plakat da daxil oldular. Gəldə onların övladları, valideynlərini filmiş və valideyn imaisi... Murad Musayev bugün optimal 11-liyi meydana buraxıb. İlk hakimlərimizdən biri Tural Qurbanov idarə edəcək bu qarşılaşmanı və artıq onun start fiti səslənir. Dərhal da azar keçdir. Kılıç soya türmənə qəbul edir. Amin ilə mübarizə Semih geriyə və komandamız topu qazanır. Abdullayeva irəli göndərdi mərkəz qatlı istiqamətdə. Emanuel Ape orada topu qurunda mübarizə aparırdı. Valentinla komandalı hücum davam edir indi. Verir zərbəsi və gol hesabçılır. Alexey Kaşuk elə maçın əvvəlində 3-cü dəqiqədə hesabı açır. Erkən gol, bəli. Alexey Kaşuk Azərbaycan Premier Ligasında 16 qolla oynayan və son 3 oyunu qolsuz sərk eləməyən 22 yaşlı Ukraynalı futbolçu. Çox texnikalı bir futbolçu. Burada hətta rəqiblə toqquşdu, bir yıxıla da bilərdi. Müvazinətini itirmədi və ayaq üstə qaldı. Daha sonra isə belə bir zərbə ilə Mert Günorkuda məyus edir. Sabah 1-0 hesabı ilə önə keçir. Qolla başladıq və ümid edirik ki, bu qolların davamı hələ gələcək. Yəqin Beşiktaş üçün də gözlənilməz oldu belə bir qol buraxmaq. Bəli, soyuqdu çox, demək olar. Erkən bir qol, komandamızın qurduğu hücum və... Ümumiyyətlə, oyundan əvvəl də veriliş zamanında biz qeyd elədik. Hazırda sabahın əsas məqsədlərindən biri məhz Kaşuku saxlamaqdır. Yenə də Ukraynalı futbolçu topladı cərimə meydançasında və... 2-0! Sabah 2, Beşiktaş 0! İnanılmaz start Tofiq Bəhrəman Respublika stadionunda sabah klubu. Qolları sıralamaqda davam edir. Yenə də Alexey Kaşuk bu dəfə də Mertin qapısına yol tapmağı bacar. Hesab 2-0-da bir daha təkrara baxırıq. Mikes burada toplu irəliyir və sağda diqqət yetirin. Kaşuk nəzarətsizdir. Sözsüz ki, Beşiktaş tərəfi də sabahı o qədər də yaxşı incələməyib, təhlil etməyib və Kaşukun bəlkə də nəyə qadir olduğunu tam bilmirlər. Amma bugün sabahın da əsas məqsədlərindən biri məhz onu komandada saxlamaqdır. Bilirsiniz, Şaxtyorə məxsusdur və Avropanın bir neçə komandası onunla maraqlanmağa başlayır. Bəlkə də bugündən sonra Türkiyədə də elçiləri atacaq. Türkiyə milli komandasının hər iki görüşündə əsas qapçıdır Mert Günok Ermənistan səfərdə məğlub etdiyi oyuna həmçinin indi bir əgər bir zərbə gəlir burada top qapıdan keçir Miraş Offside da yoxdur maraqlı bir vəziyyət yaranmışdı sanki bəli, sanki qapçı da Yusif İmanov da topun trayektoriyasını düz qiymətləndirmədi sanki topun qapıdan keçəcəyini gözləmirdi Seyriyevlə mübarizə aparır və saxlamadan göndərir. İrəldə idi mövqeyi. Əlverişsiz idi burada Yusufun və Beşiktaş fərqi azaldır. Qaraqatal fərqi minimum indirdi. Umut Miraşın. Bəli, kifayətli baxımlı bir qol alındı. Gözəl zərbə ilə. Meydana buraxacaq indi. Mikels, Jones, Mikels və burada. Son anda. Penaltı. Mikels girdi. Wellington gəldi. Gəldi. Mikels, Mikels və Mert Günok Beşiktaşın üçüncü qoldan xilas edir. Beşiktaşın ikinci qoldan. Yenə Umut Meraş fərqlənir. 2-2 sərbəsində Beşiktaş hesaba tarazlıq gətirir. Mikels fərqlənsəydi, hər şey fərqli də ola bilərdi. Amma indi 3-5 dəqiqədə Kaşuk. Umut Meraş. Qol təkrarımızı göstərirlər. Bir anda diqqətsizliyi sabahın müdafiə xəttində. Aleksandr Maksim burada haqqını vermək lazımdır. Seydiyevdən apardı. Təhvil verdi Miraşı artıq. Oyuna kənar vəziyyətlə bağlı dostlarımızın etirazı var idi. Qərar isə qoldu. Anlayır Bensan Abubakar. Bensan Abubakar topu saxlayır. Ki, futbolçu qarşısında aradan çıxmaq istəyir yıxılır və... Penal. Qarşısında İmanov Tosun gəlir, Cenk Tosun hədəfdən yayamır. 3-2, Beşiktaş oyunda ilk dəfə hesabda irəli çıxır.
İlk dəfə hesabı öz xeyrinə dəyişir. Bu qardaşlıq maçını da öz imzasını atdı penaltini dəqiq yerinə yetirir. Ən sadə yolu seçdi, sadəcə mərkəzə doğru. Qapısının olduğu yerə burada artıq Yusuf Umanov sağa istiqamətləndi bu epizodda. Mikes topladı, uzun ötürmə və həmin məsafədən belə Tellura əla gördü. O da yaxşı saxlayır topu. Volkovun hərəkəti istiqamətində Ersin Destanoğlu vaxtında çıxır, amma səhv edir. Volkov! Volkov! 3-3! David Volkov Ersin Destanoğlu'nun bu hədiyəsindən imtinə eləmir. Kobud bir səhv gəlir Türkiyəli qapçıdan və David Volkov hesabı bərabərləşdirir. Cenk Tosun fərqlənmişdi. İkincisi də meydana çıxan futbolçu. İndi isə David Volkov. Yani Ersin Destanoğlu'nun ötürməsi çox rahat şəkildə topu keçirəcəyini zənn edirdi, ancaq David Volkov'dan keçmədi və ardından davam elədi. Çatdı topa və artıq Ersin vaxtıya bilmirdi. Mantıbin nefirində canlı olaraq təqdim olundu və bu görüşün şərhçiləri mən, Tural Dadaşov və həmkarım Nurlan Hacıyev idi. Sağ olun, salamat qalın.